Oxuduğum bu şeirlər rəhmətli İslam müəllimin şeirləridir. Olduğunu, niyə pis söz kimi hər gün üzümə vurursan saqqalın çal olduğunu, zənbur kimi sızıldaram nişan üstə, demirsən ləbində bal olduğunu, hüsnünə aşiqəm, sevəm, yalvaram, şirin söhbətindən, sözdən doymaram. Göstərsən Kəbə tək səcdə qılaram, bilsəm bu xalında xal olduğunu, ömrümdən tağ üzüb tay yandırırsan, çəkib sinəm üstə dağ yandırırsan, zalı həsrət qoyub sağ yandırırsan, görmürsən göz yaşın göl olduğunu. Gözəli yad eldə, bülbülü bağda, ceyranı muğanda, mildə görəsən, vəfalı taytuşu, gözəl dostunu, həmişə obada, eldə görəsən. Bülbül gül üstündə oxuyan zaman, arılar çiçəyi qoxuyan zaman, gözəllər xalını toxuyan zaman, sonalar üzəndə göldə görəsən, körpə nəfəsinə zal yata bağda, yaylım quşu nəğmə deyə uzaqda, dəymiş ramamaya baxasan bağda, onu dərilməmiş tağda görəsən. Olaydı səhər-səhər sən bağçada gəzəndə, sinənə taxdığın bir gül olaydın, ya sən bir gül olub açanda bağda, mən sənin eşqinlə bülbül olaydım. Sən çıxıb çəmənə dərəndə çiçək, mən bir çiçək olub açaydım ləçək, istidən sinəndə darıxsa ürək, səni sərinlədən bir yer olaydım. Bir dolanır fəsil keçəndə yaya, dönəydim bir gölə ya da hiç haya, axırı zal düşür bu təmənnaya, deyirəm kimdiyim bir göl olaydım.